Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Bugün Ermənistanın paytaxtı İrəvanda yürüyüş iştirakçıları Respublika meydanında Azərbaycan və Türkiyə bayraqlarını yandırıblar. Konkret az erməni mətbuatına istinadən xəbər verir ki, vandal hadisə qondarma soyqırımla bağlı keçirilən yürüyüşün əvvəlində baş verib. Bundan əvvəl ağır atletika üzrə növbəti Avropa çempionatının İrəvanda keçirilən və canlı yayımlanan açılış mərasimi zamanı beynəlxalq ictimaiyyətin gözü qarşısında Azərbaycan bayrağı turnirin təşkilatçılarından olan şəxs tərəfindən nümayişkaranə şəkildə yandırılıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.